Bakı Apellyasiya Məhkəməsində hakim Vaqif Mursaqulovun sədrliyi ilə gənc fəal vicdan məhbusu Bəxtiyar Hacıyevin cəzasının çəkilməmiş hissəsinin daha yüngül cəza növü ilə əvəz edilməsi ilə bağlı Qaradağ rayon məhkəməsinin çıxardığı qərardan verdiyi apellyasiya şikayəti üzrə məhkəmə prosesi keçirilib. Prosesə çıxış edən Bəxtiyar Hacıyev hüquqlarının səlahiyyətli nümayəndəsi İntiqam Əliyevin müdafiə etməyini istəsə də, hakim Əliyevin vəkil olmadığını əsas gətirərək bu vəsadəti təmin etməyib. Hakimlər bu cür işlərdə, maraq doğuran, ictimai maraq doğuran işlərdə məhkəmələr çalışırlar ki, prosesi təxirə salsınlar. Çünki prosesə maraq böyük olur, beynəlxalq təşkilatların nümayəndələri iştirak edirlər, media iştirak edirlər. Proseslərin təxirə salınması adamları prosesdə iştirak edəcək adamların məlumatlandırılmaması, cəmiyyətin məlumatlandırılmaması, ictimaiyyətin nəzarətinin aradan qaldırılması məqsədi gedir. Prosesin əvvəlində də baş verənlər onu göstərdi ki, hakimlər qərəzli idilər. Onlar deməli, vicdan məhbusunun öz haqlarını müdafiə etməsi üçün qaldırdığı vəsadətləri əsasız olaraq rədd elədilər. Tamamilə əsasız olaraq rədd elədilər. Və hesab edirik ki, məhkəmənin bu cür davranışı artıq bu iş üzrə apellyasiya məhkəməsi hansı qərar verəcəyi barədə qənaətə gəlməyə əsas verir. Bəxtiyar Hacıyevin dövlət hesabına vəkillə təmin olunması üçün fasilə elan edilib və fasilədən sonra davam edən məhkəmə prosesində onun hüquqlarını vəkil Həbib Əliyevin müdafiə edəcəyi açıqlanıb. Hakim prosesin baxışa təyin edilməsi və fevralın 20-sində məhkəmə prosesinin keçirilməsi barədə qərar qəbul edib. Xatırladaq ki, Bəxtiyar Hacıyev barəsində cinayət işi 2011-ci ilin yanvarında açılıb. Martın 4-də Hacıyev bir ay müddətinə həbs edilib. 18 may 2011-ci il tarixində Gəncə şəhər Nizami rayon məhkəməsi gənc fəalın cinayət məcəlləsinin 321.1-ci maddəsi ilə hərbi xidmətdən yayınma təqsirli bilərək 2 il müddətinə azadlıqdan məhrum olunması barədə hökm çıxarıb. 6 iyul 2011-ci il tarixdə bu qərardan verilən apellyasiya şikayəti təmin edilib. Dekabr ayının 6-sında Ali Məhkəmə Apellyasiya Məhkəməsinin qərarını qüvvədə saxlayıb. Bir çox yerli və beynəlxalq hüquq müdafiə qurumları Hacıyevi siyasi məhbus kimi tanıyıblar. Amnesty International Beynəlxalq Hüquq Müdafiə Təşkilatı Hacıyevi vicdan məhbusu.